Karbon vergisi emitentin, yəni emisiya edən tərəfin hər ton karbon emisiyası üçün ödəməli olduğu bir vergidir. Karbon vergisindən danışanda ilkin təsirat belədir ki, bu verginin əsas məqsədi odur ki, yəni dövlətlər bir növ istifadəni azaltmaq yolu ilə karbon miqdarı azalsın. Lakin bu, karbon vergisinin, belə deyək, xeyirli yan təsiridir. İqlim dəyişikliyi son zamanlar dünyanın ən çox müzakirə olunan qlobal problemlərindən biridir. Beynəlxalq arenada dövlətlər, təşkilatlar, korporativlər səviyyəsində bu məsələ çox geniş müzakirə olunur. Və biz hal-hazırda irili-xırdalı istənilən şirkətin web saytına daxil olsaq, onların dayanıqlılıq gündəliyi ilə tanış ola bilərik, hansı ki, burada onların iqlim dəyişikliyi ilə bağlı əsas mübarizə planları yer alır. Əlbəttə, bu məsələnin belə geniş müzakirə olmağı nə qədər yaxşı olsa da, təəssüf ki, heç də həmişə bu müzakirələr həll ətrafında olmur. Burada müzakirələr iki tərəfli gedir, əks argumentlər çoxdur və sui-istifadə halları da mövcuddur. Nə nəzərdə tuturam sui-istifadə deyəndə? Buna ingilis dilində greenwashing deyirlər. Bu şirkətlərin investorları, alıcıları özlərinə cəlb etmək üçün istifadə etdikləri manipülə üsullarıdır. Nümunə göstərək, deyək ki, siz xarici səyahət etmək istəyirsiniz və onlayn şəkildə bilet axtarışı edirsiniz. Bu zaman iki avia şirkət sizə təklif göstərir və görürsünüz ki, onlardan biri qeyd edir ki, bu avia şirkətlə uçuş 30% daha az emisiya ilə başa gəlir. Əlbəttə, siz əgər sosial məsuliyyətli bir cəmiyyət üzvüsünüzsə, get-gedə insanların hansı ki, sosial məsuliyyətliyi daha da artır, o zaman siz öz seçiminizi daha az emisiyalı variantdan yana edəcəyiz. Amma əlbəttə ki, bu məlumatın düzgünlüyünü heç kim yoxlamır. Heç kim bilmir ki, bu məlumat nə dərəcədə doğrudur və biz mediaya baxsaq, iri şirkətlərin, hətta yaxşı reputasiyalı şirkətlərin belə greenwashing halları ilə dolu məlumatlarına rast gələ bilərik. Amma bugün mən əsasən danışacağam problemin özündən, anlayaq problem nədən ibarətdir ki, onun həllərindən danışa bilək və ülkəmizdə hansı potensial həll yolları tətbiq oluna bilər, bunlara da toxunacağım. Deməli, gəlin başlayaq problemin özündən. İqlim dəyişikliyi əsasən qlobal istiləşmə nəticəsində baş verir. Nədir qlobal istiləşmə? Sadə şəkildə desək, qlobal istiləşmə yer səthinin orta temperaturunun artmasıdır. Günəşdən daimi olaraq yer səthinə istilik axını baş verir və əgər hər şey ideal şəkildə gedirsə, yəni ana təbiətin özünün dizayn etdiyi şəkildə gedirsə, bu zaman bu istiliyin çox cüzi miqdarı yer səthində ilişib qalır, yerdə qalan hissəsi isə, yəni yer səthini qızdırmaq üçün burada qalır, yerdə qalan hissəsi isə olduğu kimi, yəni kainata geri ötürülür. Lakin sənaye inqilabından sonra insan fəaliyyəti, sənaye fəaliyyəti nəticəsində yerin bu istiliyi balansı pozulub və nə baş verir? Yer səthində lazımından artıq belə deyə istilik ilişib qalmağa başlayır. Bunun əsas səbəbi kimi istixana qazları göstərilir. İstixana qazları infraqırmızı şüaları tutub saxlama qabiliyyətinə malik olan qazlardır və bu qazların fəaliyyətin, yəni mövcudluğu nəticəsində istilik daha artıq qalır yer səthində və yer səthi qızmağa başlayır lazımdan artıq və bu proses beləliklə davam edir. Əlbəttə, buna əks argumentlər gətirənlər ola bilər, hansı ki, bunlar iqlim dəyişikliyi əleyhdarlarıdır. Bu insanlar düşünür ki, onsuz da isinmə-soyuma sikli yer səthinin tarixi boyunca, milyard illər boyunca onsuz da baş verir və bunun üçün nəsə eləməyə ehtiyac yoxdur. Ancaq mənim indi danışdığım hər bir şeyin əsaslandıran elmi araşdırmalar var, saysız hesabsız və ona görə də mən bugünkü bütün danışığımı elmi belə deyək, məlumatlar əsasında qurmuşam və belə də davam edəcəyim. Deməli, qeyd etdiyim kimi, problemin əsas kökü istixana qazlarındadır. O deməkdir ki, məsələnin həlli də istixana qazlarını azaltmaqdadır. Bunun üçün ən geniş yayılmış həll yolu, deməli, yaşıl enerjiyə keçiddir. Nəyə görə? Çünki istixana qazları əsasən ənənəvi yanacağın yanma nəticəsində atmosferə buraxılır və əlbəttə yaşıl enerjiyə keçdikdə, sıfır emisiyalı enerjiyə keçdikdə bunun qarşısı alınmış olur. Ölkəmizdə də bu sahədə geniş işlər görülür, çox böyük investisiyalar cəlb olunur bu məsələyə. Şübhəsiz ki, bu həm karbon izinin azalması baxımından və xüsusilə də enerji təhlükəsizliyi baxımından çox vacib addımdır. Lakin burada həm dövlətin üzərindən çox yük düşür, həm də bu bahalı bir həll yoludur.
Və burada müəyyən siyasət alətlərindən istifadə etməklə bir növ məsuliyyət korporativləri də cəlb etmək olar və bu yükü bir qədər onların üzərinə də ötürmək olar. Hansı siyasi alətlərdən danışıram? Bunlar karbon qiymətinə əsaslanan, yaxud da karbon ekvivalenti qiymətinə əsaslanan karbon vergisidir və cap and trade deyirlər buna ingilis dilində, karbonun miqdarına əsaslanan karbon limit və ticarət mexanizmidir. Karbon vergisindən danışaq. Nədir karbon vergisi? Karbon vergisi emitentin, yəni emisiya edən tərəfin hər ton karbon emissiyası üçün ödəməli olduğu bir vergidir. Karbon vergisindən danışanda ilkin təəssürat belədir ki, bu verginin əsas məqsədi odur ki, yəni dövlətlər bunu ona görə təyin edir ki, bir növ istifadəni azaltmaq yolu ilə karbon miqdarı azalsın. Lakin ona görə ki, məsələn, karbon vergisi bir növ emitentdən ta istehlakçıya qədər ötürüləcək və nəticədə qiymət artdığı üçün istehlakçı istifadəni azaldacaq və yaxud da tamamilə imtina edəcək. Lakin bu, karbon vergisinin, belə deyək, xeyirli yan təsiridir. Karbon vergisinin əsas məqsədi emitentə dəymiş ziyanı ödətməkdir. Və karbon vergisi mümkün qədər proseslərin upstreaminə təyin olunur. Nə deməkdir upstream? Yəni, proseslərin başlanğıcına qoyulur. Nəyə görə bu belədir? Ona görə ki, bir məhsul xam mal formasından tam belə deyək də, son məhsul halına qədər müxtəlif istehsal proseslərindən keçə bilər və hər mərhələdə deməli, orada müxtəlif emissiyalar ola bilər fərqli emitentlər tərəfindən və bunların hər birinin ayrı-ayrı vergi qoymaq olduqca mürəkkəb bir prosesdir. Ona görə də bunu mümkün qədər proseslərin upstreaminə qoyanda bu iqtisadi proses onsuz da elə qurulur ki, o özü-özünü tənzimləyir və bu qiymət aşağıdakı bütün iştirakçılara ötürülür, ta istehlakçıya qədər. Karbon vergisi nə qədər effektiv və həmçinin belə deyək, aşağı xərcli, nisbətən aşağı xərcli həll yolu olsa da, onun özünün də çatışmazlıqları var. Bu vergi düzgün təyin edilmədikdə çox ciddi iqtisadi problemlərə gətirib çıxara bilər. Hər şeydən əvvəl onu qeyd edim ki, karbon vergisi, yəni iqtisadi nəzəriyyəyə görə karbonun sosial qiymətinə uyğun təyin olunmalıdır. Buna ingilisində deyirlər social cost of carbon. Və bu nə deməkdir? Yəni, karbonun emissiyasının vurduğu ziyana uyğun təyin olunmalıdır. Bu ziyanı isə təyin etmək heç də asan bir proses deyil. Nəyə görə? Ona görə ki, burada qeyri-müəyyənliklər çoxdur. Və iri təşkilatlar, hansı ki, bu işlə məşğuldur, eləcə də Amerikanın özündə bunun üzərində çox böyük, belə deyək, işçi qrupu işləyir. Yəni, araşdırmacı elmi işçi qrupu işləyir, ağır softwarelar istifadə edirlər. Yəni, bu elə də asan bir proses deyil və bunun üçün mütləq mütəxəssis bazası olmalıdır. Bundan əlavə, yəni, bayaq qeyd etdiyim kimi, karbon vergisi qiymətlər artımına gətirib çıxara biləcəyinə görə nəticə etibarilə nə olacaq? Deməli, istehlakçı istehlakı azalda bilər, bu da öz növbəsində inflyasiya kimi ciddi iqtisadi problemlərə gətirib çıxara bilər. Amma əlbəttə ki, karbon vergisi digər bütün vergilər kimi büdcəyə toplanacaq və dövlət istəsə oradan gələn gəlirləri vergi ödəyicilərinə dividendlər şəklində geri ödəyə bilər, yaxud da belə deyək, emitentlərə aşağı karbonlu texnoloji hər yolları tapmaq üçün, tapmasına kömək etmək üçün subsidiyalar şəklində geri ödəyə bilər. Karbon vergisi ölkəmiz üçün çox labiddir. Nəyə görə? Ona görə ki, deməli, ölkəmizdə ixrac olunan malların əsas ixrac bazarı Avropa İttifaqı ölkələridir və Avropa İttifaqının qəbul etdiyi CBAM, yəni karbon intensiv məhsulların Avropa İttifaqı ölkələrinə ixracı tarifinə əsasən artıq 2026-cı ildən başlayaraq ixracçı tərəflər karbonun qiymətini ödəməli olacaqlar. Və ona görə də bu ixrac potensialına təsiri minimuma indirmək üçün, neqativ təsirlərin qarşısını almaq üçün ölkəmizdə karbonun qiyməti nə qədər tez təyin olunsa və bu mexanizm nə qədər tez formalaşsa bir o qədər daha yaxşı olar. Digər qeyd etdiyim deməli, siyasət aləti bu cap and trade, yəni karbon limit və ticarət mexanizmidir. Bu necə işləyir? Deməli, limit hissəsində dövlət sənayeyə, emitentlərə emissiya üçün bir limit təyin edir
Və bu limitin altında hissələrlə ayrılmış müəyyən icazələr, ya deyək satır, yaxud da aksionlar şəklində bunu deməli təqdim edir. Və ticarət hissəsində nə baş verir? Burada artıq deməli aşağı xərcli, az karbonlu həll yolları tapmış şirkətlər əllərində olan icazələri digər şirkətlərə deməli sata bilirlər. Və burada artıq bazar formalaşır, karbonun bir qiyməti formalaşır və bu şirkətlər öz aralarında mübadilə aparırlar. Şirkətlər deməyə daha çox emitentlər, bu yəni istənilən tərəflər ola bilər də. Belə, bu mexanizmində karbon vergisi kimi çatışmazlığı ondan ibarətdir ki, o da, yenə dediyim kimi, qiymət artımına gətirə bilər və hansısa iqtisadi problemlərlə üz-üzə qoya bilər dövləti. Və bunun üçün də çox vacibdir, deməli, beynəlxalq təcrübələrdən öyrənmək və bunun üçün də çox uzağa getməyə ehtiyac yoxdur. Elə postsovet ölkələrindən Qazaxıstan bu yaxınlarda karbon limit və ticarət mexanizminə keçid edib, bildiyimə görə Türkiyə də hazırlaşır. Yəni, bu ölkələrin təcrübələrindən öyrənib, effektiv şəkildə ölkəmizdə bu siyasəti qura bilərik. Əlbəttə, bütün dediklərimi yekunlaşdırsaq, bütün bunları həyata keçirmək üçün ölkəmizdə lokal bilik və bacarıq bazasının olmağı çox vacibdir. Yəni, mütəxəssis qrupunun olmağı çox vacibdir. Nəyə görə? Çünki artıq bu prosesin gedişatına korporativlər cəlb olunur və bu korporativlər müəyyən hesabatlar verir, müəyyən rəqəmlər qeyd edir. Bu rəqəmlərin doğruluğunu yoxlaya bilən mütəxəssislər olmalıdır. Misal üçün deyim, Amerikada çox iri geyim istehsalı şirkətlərin biri üçün proseslərin birində karbonun azaldılması layihəsində iştirak edirdim və bizə hansısa rəqəmlər təqdim etmişlər, emisiya rəqəmləri və soruşanda ki, bu rəqəmlər hardan gəlib? Onlar sizə bir Excel sənədi göstərirlər, harada ki, məsələn, deyək, kilovat saatı müəyyən əmsala vurub onu emisiyaya çevirirlər. Lakin baxanda bu rəqəmlər bizə olduqca az görünürdü. Nəyə görə? Məsələn, onlar eyni əmsalı müxtəlif ölkələrdə olan məlumatlara, karbon emisiyası məlumatlarına tətbiq edirdilər. Bu isə düzgün yanaşma deyil. Nəyə görə? Çünki, məsələn, hətta Hindistanın özündə bir-birindən 200 kilometr aralı olan iki ərazidən çıxarılan kömürün təmizlik dərəcəsi eyni deyil və orada istifadə olunan, tətbiq olunan prosesin özünün səmərliliyi fərqlidir və ona görə də burada müxtəlif əmsallar tətbiq olunmalıdır. Və milyon tonlarla karbondan söhbət gedirsə, burada müəyyən faiz fərqləri çox böyük rəqəm azaldılmasına gətirib çıxara bilər. Ona görə də bütün bunları yoxlaya bilən mütəxəssis qrupu mütləq olmalıdır. Biz bunu necə həyata keçirə bilərik? Deməli, əlbəttə ki, məsələn, hansı mühəndislərin hazırlanması üçün ölkədə müəyyən lokal infrastruktur olmalıdır, hansı ki, bu ölkəmizdə yeni-yeni formalaşmaqdadır. Amma mübadilə proqramları həyata keçirilə bilər, istər professorlar bura gələ bilər, yaxud da deyək, tələbələr göndərilə bilər xaricdə təhsil almağa. Yəni, daha çox tələbənin bu sahəyə marağını artırmaq üçün müəyyən həvəsləndirici proqramlar tətbiq etmək olar. We'll be right back.